Salamlar, sabahınız xeyirli, uğurlu, gözəl olsun əziz tamaşaçılarımız. Saatlar 9:00-ı göstərirsə bu o deməkdir ki, salamlar şousu efirdədir. Sizin evlərinizin qonağıyıq, sizə salamlar deməyə gəlmişik. Doğmalarınızı, əzizlərinizi, yaxınlarınızı bizim vasitəmizlə təbrik edə bilərsiniz. Onlara ürək sözlərinizi deyə bilərsiniz. Dostlarınıza salam göndərə bilərsiniz bizim vasitəmizlə əziz tamaşaçılarımız. Fariz balaca tıxacdadır. İndi bir 3-4 dəqiqəyə burada olacaq. Mən isə təklif eləyirəm səhərimizi gözəl açmaq üçün, daha da enerjili etmək üçün qəşəng bir klip izləyək. Xeyirli sabahlar ölkənin ən əyləncəli, pozitiv, musiqi dolu, zəng dolu, təbrik dolu səhər şousu salamlar efirdədir əziz tamaşaçılar. Bugün bəyazlara verilmişik, ağ bir də çıxar demişik. Necəsən Fariz? Əlayam, sən necəsən? Mən də süpürəm, çox yaxşıyam, səni gördüm, laf yaxşı oldum. Təşəkkür edirəm, gözəl həmkarım. Təşəkkür edirəm, hər kəsə arzu edirəm. 012-510-84-34 nömrəsində elə bu dəqiqədən etibarən zəng edin ki, yaxın 2 saat ərzində bizim verilişimizə qoşula bilərsiniz. Salamlarınızı, təbriklərinizi göndərərsiniz. Əgər salam, təbrik yoxdursa, bizim bugün də 2 biletimiz var. Biri Park Sinemaya, biri isə Dina restoranına. Bəli, artıq zənglərimiz başlayıb. Zıng-qızırıng, zıng-qızırıng səs götürüb aləmi. Biz eşidirik sizin zənglərinizi, siz eşitməsəniz də. Odur ki, əziz tamaşaçılarımız Azərbaycanın hər tərəfindən bizə qoşulub. Kimə təbrikiniz varsa buradan səsləndirə bilərsiniz. Ad günü, şad günü, toy günü, nişan günü, nəsə yüzləyilər. Yeni başladı, əzam plasında ad günü, şad günü. Bəli, salamlar göndərə bilər ətrafları eləyə bilərsiniz, bizim efir vasitəsilə bizə qəşəng sözlər deyə bilərsiniz. Əziz tamaşaçılarımız, xatırladaq ki, 6 gün efirdəyik biz, sabah da efirdə olacaq. Saat 9-dan 11-ə kimi hər gün qarşınızdayıq. Odur ki, indidən qeyd edin kimlərin doğum günləri var, kimlərin xoş günləri var, nə vaxt təbrik eləmək olar. Bax, zəng edirsiniz, qeydiyyata düşürsünüz, çox rahatlıqla həmin təbrikləri efirimiz vasitəsilə səsləndirə bilərsiniz. Bəli, əziz tamaşaçılar, bu gündə çox maraqlı ulduz qonağımız yox, qonaqlarımız olacaq. Dünən Fariz səhv salmışdı yerlərini. Bugün efirimizin qonağı RS qardaşları olacaq. Bilirsiniz ki, o məşhur ad günü mahnısını hər kəs sevir. Elə bugün canlı-canlı onlardan ad günü mahnısını istəyəcəyik, dinləyəcəyik. Elə ona görə də yaxın 2 saat ərzində heç yerə ayrılmayın. Çayınızı süzün, süfrənizi düzün, telefonu götürün, 012-510-84-34 nömrəsinə zəng edin, bizə qoşulun, salamlar deyin əziz tamaşaçılarımız. Bəli, bax belə əziz tamaşaçılarımız, çox sadə suallar hazırlamışıq həmişək kimi. Çalışacaq ki, sizə viktorinamızda iştirak edən tamaşaçılarımızda bu biletləri qazandıraq. Siz də sevə-sevə gedəsiniz, istədiyiniz filmə baxasınız kinoteatrda və bizi əlbəttə ki, yada salasınız baxanda və yaxud da ki, yemək yiyəsiniz. Nuşicanla. Nuşicanla, bəli. Dünən Nuşicandaydıq. Qəşən yeməklər hazırladıq. Necə oldu? Dərmə baxdın. Dünən mənim çəklişim var idi. Qəşə-qəşə Məncə yaxşı idi. Hamı yaxşı idi, tatlı idi. Sözün dizi, özüm dadına baxa bilmədim yeməyimi. Çox pis oldum. Kövrələ. Çəklişə getdim. Dünən bütün günü çəklişdə olmuşam. Və bugün səhər-səhər yenə o gümrah pozitiv gəlmişəm. Özümü məcbur eləyirəm ki, səhər-səhər Raksana oyanmalısan. Belə əcəb eləmişsən, belə yaxşı eləmişsən. Gəlməlisən də, tamaşaçılar səni gözlər hər səhər. Hər gün qoşdursun, bizə qəşək-qəşək sözlər deyirsiniz, bizim ürəyimizə açırsınız. Dünən də bizə çox gözəl sözlər dedilər tamaşaçılarımız. Yenicə qoşulan tamaşaçılarımızı da salamlayırıq. Bəlkə bugün ilk dəfədir ki, bizi izləyirsiniz. Biz sizə yaxın 2 saat ərzində, ümumiyyətlə, həftə boyunca gözəl aura ötürürük, gözəl enerji ötürürük ki, bütün həftəniz, ümumiyyətlə, bütün həyatınız gözəl olsun və hal-hazırda zəngimiz var. Bəli, alo, sabahınız xeyir olsun. Çox sağınız, yaxşı olasınız. Kimlə danışırıq? Mən Orxan Zabratdan zəng edirəm. Zabrata burdan bolluca salamlar göndərir Orxan bəy. Çox sağ olun. Kimlərdən baxırsınız hazırda bizə? Mən oğlumun bugün doğum günüdür, 13 yaşı olur. Aynə gözəl. Allah saxlasın. Adı Nurandır. Nuran balamızın bugün 13 yaşı tamam olur. Allah sizdən razı olsun. Nə arzularınız var? Buyurun, səsləndirin, biz də qoşulaq sizə. Oğlum haqqında bir gözəl musiqi olsa daha yaxşıdır. Orxan bəy, olacaq musiqi, gözəl təbrik də olacaq. Amma biz istəyirik ki, biz bir ata olaraq oğlunuza nə diliyirsinizsə, onu sizdən eşidək. Oğlum 7-ci sinifdə oxuyur. Çox gözəl şagirdi, əlaçıdır 1-ci sinifdən 7-ci sinifə öz zəhməti ilə, yəni repetitorsuz əlaçıdır. Yəni ki, bu bizim üçün bir fəxirdir. Mən arzulayıram davamçı olsun.
ona xoşbəxt həyat, bərəkətli ömür. Nə gözəl, hər zaman bax belə fəxriniz olsun, inşallah bu cürdə davam eləsin dərslərini, inşallah universitetə daxil olsun, o sevinci sizə yaşatsın. Çox sağ olun, Allah razı Amin. Olsun. Orxan bəy, indi hal-hazırda evdəsiz yoxsa işdəsiz? Yox, evdəyəm, evdəyəm. Kimlərlə izləyirsiniz bizi? Nuran balamız yanınızda yoxsa bəli, artıq dərsə gedib? O gün ortadan sonra oxuyur da. Nuran balamı onda buradan salamlayırıq. Nuran səni də təbrik edirik ürəkdən. Böyük və uğurlu, xoşbəxt övladlardan olasan. Allah razı olsun sizdən, çox sağ olun. Təşəkkür edirik zənginizə görə. İstəyə bir mahnınız var? Murad Arifdən oğlun mahnı, belə bir şey var. Bəli, bəli, oğlun mahnısı var. Hazırdır artıq. Bəli, əziz tamaşaçılarımız, Murad Arifin ifasında oğlun mahnısını dinlədiniz və klipini izlədiniz. Yenicə bizə qoşulan tamaşaçılarımızı salamlayırıq. Sabahınız xeyirli, uğurlu, gözəl və bərəkətli olsun. Bəli, ekranların ən əyləncəli səhər şosu salamlar qarşınızdadır. Təbrikləri, salamları çatdırmaq üçün bizə zəng eləyin, qoşulun. Necə ki, sıradakı tamaşaçımız bizə qoşulub. Alo, sabahınız xeyir olsun. Alo, sabahınız xeyir. Necəsiz? Çox sağ olun, siz yaxşı olasınız, sizi gördüm. Çox sağ olun. Çox yaxşı oldu. Kimdən danışırıq? Dürnisə xanımla. Gülnisə xanım, hardan zəng? Yox, Dürnisə. Gürnisə. Gürnisə. Yox, Dürnisə. Dür. Gülnisə. Gülnisə deyirəm mən də. Dürnisə. Dürnisə. Aa, Dürnisə xanım. Nəhayət eşitdik. Necəsiz? Hardan zəng edirsiniz bizə? Mən Bakı Yasamaldan. Yaxınsınız. Bizə yaxınsınız. Yasamala salamlar. Evdəsiz hal-hazırda? Bəli. Kimlərlə izləyirsiniz bizi? Üç oğlum var. Onlar da məktəbdədirlər. Təkəm. Hal-hazırda təkəm. Maşallah. Allah hər birini qorusun. Dürnisə xanım. Bəli. Yaxşı. İndi bugün təbrik eləyəcəksiniz. Salam göndərəcəksiniz. Ya Viktorinamızla yarışacaqsınız. Viktorinaya qoşulmaq istəyirəm. Bəh, bəh, bəh. Ay, nə gözəl. Viktorina qazansanız kimdən gedəcəksiniz kinoya? Yəqin ki, oğlanlarımla. Hə, nə gözəl. Çox qəşəng tariflər də var bu arada, ailə tarifəsi. Bir azdan məlumat verərik kinoteatrlardan. Hələlik isə gəlin isə sual səsləndirək. Baxaq görək, sualımı doğru cavab verə biləcəksinizmi sualımıza? Sualı mən səsləndirim. Dürnisə xanım üçün onda asan bir sual səsləndirək. Onsuz da suallarımız asandır, amma sualı səsləndirirəm. Şeyx Nəsrullah hansı əsərin bədii personajıdır? Şeyx Nəsrullah hansı əsərin bədii personajıdır? Çox məşhur bir personajdır. Bu arada Azərbaycan ədəbiyyatına aiddir və hər dönəmdə aktual olan bir mövzudur bu. Tamaşalarımız da hətta var. Çox sevirəm o tamaşanı. Çox-çox aktualdır hər dönəmdə və çox maraqlı mesajı olan bir əsərin qəhrəmanıdır. Biz sizi gözləyirik cavabınızı. Artıq vaxtımız... Tapmadınız Dürnisə xanım? Xeyr, tapa bilmədim. Aa, Cəlil Məmməd Quzadənin əsərindəndir. Gəl, bir dənə kömək də eləyək sizə. Cəlil Məmməd Quzadə, hərif. Hansı əsəridir? Cəlil Məmməd Quzadənin. Yox, tapa bilmədim. Hə, eybiyo, səhər-səhər olur belə hallar. Ölülər əsəri idi. Ölülər əsərindən idi bu. Şeyx Nəsrullah, yadınızdadırsa, güya ki gəlirdi, ölüləri dirildirdi və s. və s. Bax, belə çox maraqlı bir hekayədir. Oxumamışsa mütləq oxuyun. Bizim müasir dönəmlə də çox aktualdır. Yəni, hər dönəmdə aktual olan bir mövzudur. Ona görə də insanları necə aldadır, cahilliyə necə istifadə edir insanlar, cahil insanlardan. Bax, burada... Təşəkkür edirik. Dürnisə xanım, bəlkə sizin üçün ürəyiniz istədiyi bir mahnı səsləndirək, bir klip göstərək. Olardı. Maxsın Qırmızı Gündən olsaydı, yaxşı olardı. Başüstə. Başüstə. Sevə-sevə sizin üçün Maxsın Qırmızı Gündən mahnı gələcək. Təşəkkür edirik zəngizə görə. Çox sağ olun. Yenə qoşularsınız bizə. Gözəl mahnı biz hələ təzə-təzə rəqs edirdik. Əziz tamaşaçılarımız, bir daha sabahınız xeyirli, uğurlu olsun. İstəyirəm ki, Park Sinema haqqında qısa bir məlumat verək tamaşaçılarımız da. Əgər bizdən bilet qazana bilməyən tamaşaçılarımız üçün, yəni Park Sinema çox gözəl tariflər edib, istəyirik ki, onu sizə nəzərinizə çatdıraq. Deməli, Park Sinemada ailə tarifi var, hansı ki, istənilən gün, həftən istənilən günü yaxınlaşırsınız ailə üzvlərinizdən və 30% endirim əldə edirsiniz. Biletlərin qiyməti 8 manat yox, 6 manat, 10 manat yox, cəmi 7 manat olur. Bəli, super gün təklifi var ki, həftənin ikinci günü siz Park Sinemalar şəbəkəsinə aid olan kinoteatrlara yaxınlaşanda
bütün filmlerin qiyməti, biletlerin qiyməti 5 manat təşkil edir, əziz tamaşaçılar. Məncə super təklifdir, super gündə super təklif. Çox sərfəli şərtlərlə gedib istədiyiniz filmi izləyə bilərsiniz. Qısa reklam fasiləsində ayrılırıq, reklamlardan dərhal sonra biz burada olacağıq, zəng eləyin. Salamlar, sabahınız xeyirli, uğurlu, gözəl, bərəkətli olsun. Əziz tamaşaçılarımız, xoş gördük hər birinizi. Salamlar efirdədir. Mən Raksana və Farizin təqdimatında sizin qarşınıza gəlmişik ki, sizə salamlar deyək. Doğmalarınızı, əzizlərinizi bizim vasitəmizlə təbrik edə bilərsiniz. Bəli, saat 11-ə kimi buradayıq. Zəng eləyin bizə, təbriklərinizi, salamlarınızı efirimiz vasitəsilə çatdırın. Amma indi biz... Bizim çox gözlənilən, hər gün çox izlənilən Mirxalidin təqdimatında təqdim olunan bürclər rubrikasına keçid edəcək. Bürclərin yarısına indi baxacaq, yarısına ikinci saatda keçid eləyəcək. Elə isə maraqla gəlin baxaq görək, ulduzlar bugün bürclərə nə vəd edir? Sabahınız xeyir olsun, əziz Space televiziyasının gözəl tamaşaçıları. İnanıram ki, bu sabah da hər birin üçün uğurlu və düşərli olacaq. Amma mən bugün Mirxalid fərqlilik etmişəm. Fərqliliğim ondan ibarətdir ki, bugün hansı bürcünə uyğun gəlir, həm dostu ola bilərlər, həm də sevgili ola bilərlər. Ən əsası odur ki, hər birinizin həyatı sevgi dolu günlər olsun. Amin. Gəlin, bürcülərə bir nəzər salaq. Qoç bürcü, qız bürcü ilə tam uyğun gəlir. Gözəl münasibətdə ola bilərsiniz, həm dost, həm də sevgili ola bilərsiniz. Əgər bu addım atsaz, heç vaxtı yanılmayacaqsınız. Hər ikinizin uğurlu günü həftənin cümə günüdür. Buğa bürcü, siz xərçəng bürcü ilə çox uyğun gəlirsiniz. Həm dost ola bilərsiniz, həm də sevgilim. Hər ikinizin bir xüsusiyyəti var. Bəzən küsürsüz, bəzən incirsiz. Çalışdığınız qədər nə küsməyin, nə inciməyin. Hər ikinizin uğurlu günü həftənin birinci günüdür. Hər ikinizə düşən qaş yaqutdur. Yaxşı olar ki, dostluqda mütləq möhkəm olun. Bir-birinizə qarşı agresiyana yanaşmayın. Uğurlu günlərinizdə həftənin cümə gününə bərabər edirik. Çalışdığınız qədər səmimi olun bir-birinizdən. Əkizlər bürcüm, siz tərəzi bürcünə çox uyğun gəlirsiniz. Yaxşı olar ki, həmişə səmimi dost olasınız. Əgər sevgi baxımını addım atsanız, çox uğur qazanarsınız. Sadəcə, hər ikiniz də çox əsəbi bürcüsünüz. Buna baxmayaraq, sizin qəlbinizə yol tapmağı çox hasatdır. Yaxşı olar ki, axşama doğru hər ikiniz gəzintiyə gedin, alış-veriş edin. Bugün sizdən çox düşərli və uğurlu gün olacaq. Xərçəng, romantik, həssas xərçənglər. Siz buğa bürcü ilə gözəl dost ola bilərsiniz. Sevgi baxımında da uğur qazana bilərsiniz. Sadəcə bir iş görəndə yalnız ayrı-ayrı iş görməlisiniz. Ona görə ki, gözlənilməz söz-söhbət sizi düşmançılığa doğru apara bilər. Ona görə çalışın, dostluqda güclü olun, amma kariyerə baxımında bir addım atmayasınız. Ən uğurlu gününüz həftənin ikinci günüdür. Hər ikiniz xəyalpərəst olmağınıza baxmayaraq, amma güclüsünüz. İnanıram ki, sizin bu dostluğunuz daimi əbəd ola bilər. Şir bürcü, son vaxtlar işləriniz çox uğurlu gedir. Maddi durumunuz düzəlib. İnanıram ki,
Bu durum daha da sizi çox sevindirməyə doğru apara bilər. Yaxşı olar ki, oxatan bürcünə yaxşı münasibətdə olasınız. Hər ikinizin dostluğu, sevgisi çox uğurludur. Sadəcə tələsməyə dəyməz. Sizin üçün ən uğurlu gün həftənin bazar günüdür. Hər iki dost gəzintiyə getsəm, təbiət qoynunda dincəlsəz, uğur qazana bilərsiniz. Yaxşı olar ki, axşama doğru gəzintiyə gedəsiniz. Qız bürcü, qoçlardan yaxşı dost ola bilirsiniz. Sadəcə biraz maddi durumunuzda narahatçılıqlar ola bilər. Hər ikinizin xəyal dünyası çox genişdir. Amma buna baxmayaraq çox bir-birinizi tez küsə bilirsiniz. Bacardığınız qədər küsülü qalmayın. Ona görə ki, küsülü qalmaq qoç bürcünü tez ruhdan sala bilir. Qız bürcü isə qoçlara qarşı olan sevginiz çox böyükdür. Bəzən umursuz. Mən yaxşılıq edirəm, məni başa düşmürlər. Sizi hər kəs başa düşür. Ən əsası odur ki, bir addım atın və unutmayın ki, siz hər zaman qalib gələcəksiniz. Bəli, əziz tamaşaçılarımız Mirxalidin təqdimatında bürclərin yarısını izlədik. Digər yarısını isə birazdan ikinci saatımızda izləyəcəyik. Fərqli belə təqdimatda yazılar, belə səslər falan çox bəyəndik bugünkü təqdimatı. Və hal-hazırda əziz tamaşaçılarımız zəngimiz var. Alo. Alo. Sabahınız xeyir. Sabahınız xeyir. Necəsiz? Yaxşıyıq. Siz necəsiz? Çox sağ olun, çox sağ olun. Kimdən danışırıq? Türkan xanımdır. Türkan xanım, hardan zəng gəlirsiniz? Salyan rayon Yoluşlu kəndi. Ay, nə gözəl. Salyan salamlar göndəririk. Salamlar göndəririk. Hava necədir Salyanda? Yağışlı. Burada da yağışlıdır. 2-3 gün gün çıxdı, hava 31 dərəcəyə qalxdı, sevinmişdi ki, yay gəlib. Amma bugün hava məni məyus elədi. Ayın 31-nə kimi dağlıq və dağətəyi rayonlarda hava belə yağışlı çiskinli olacaq. Ona görə də diqqətli olun indidən əziz tamaşaçılar və Türkan xanım. Bəli. Təbrik səsləndirəcəksiniz, salam göndərəcəksiniz. Bəli, bugün qızımın ad günüdür, onu təbrik etmək istəyirəm. Buyurun, söz sizdədir. Qızım Nurayın bugün 6 yaşı olur, onu təbrik edirəm. Təbrikə nənələri, əmiləri, bibisi, dayısı qoşulurlar. Təbrik edirəm qızımı. Siz də təbrik etsəz, sevinərik. Nuray balamızı biz də ürəkdən təbrik edirik. Böyük qız olsun, xoşbəxt, sağlam böyüsün inşallah. Hər zaman ailənizin fəxri olsun. Onun ancaq şad, gözəl günlərini görəsiz. Bəli, Türkan xanım, Nuray üçün səsləndirməyimizi istədiyiniz və yaxud da sizin özünüzün sevdiyiniz hər hansısa bir mahnı var? Bəli, Vəfa Şərifovadan qızım qızım. Aha, sevə-sevə səsləndirəcəyik. Təşəkkür edirik qoşulduğunuza görə. Biz də Nuray'ı ürəkdən təbrik edirik. Xoşbəxt bağlardan olasan. Başlarımız Vəfa Şərifovanın ifasında sevilən mahnılardan birini dinlədiniz. Mən də bu mahnını çox bəyəndim. Yəni ki, doğrudan da belə kövrək, həm kövrək mahnıdır, həm də belə qəlbə toxunan mahnıdır. Təşəkkür edirik buradan Vəfa xanıma bu cür gözəl ifa üçün. Bütün analarımız üçün, atalarımız üçün səsləndi. İnşallah ki, hər kəs, bütün valideynlər övladlarının ancaq və ancaq xeyir işini, gözəl günlərini görsünlər. Və bizim telefon bağlantısında daha bir tamaşaçımız var. Sabahınız xeyir olsun. Salam, sabahınız xeyir olsun. Hər gün sizi sevə-sevə izləyirəm. Mən etirə qoşan hər kəsə təşəkkür edirəm. Spes televiziyasının rəhbərlik heyətini, hər bir əməkdaşını və sizin kimi gözəl aparıcılarımızı ürəkdən salamlayıram. Ay, nə gözəl. Biz də sizi salamlayırıq. İlahədir, keçən həftənin 5-ci günü sizinlə danışmışam. 5-ci gün mənim üçün çox uğurlu gün. Çünki hər 5-ci gün sizə qoşulanda sevinirəm. Ay, nə gözəl, İlahə xanım. Həm də çox şanslısınız. Nə tər şanslısınızsa, İlahə xanım, hər 5-ci gün qoşula bilirsiniz. Tamaşaçılarımız orada güclə düşürlər, siz ama qoşula bilirsiniz. Aferin sizə, halaldır. Allah Allah, hər gün sizi verilişiniz yayıma çıxan günündən bugünə qədər, hər gün sizi sevə-sevə, yorulmadan gözümə işıq nur gələ-gələ izləyir. Can, İlahə xanım. Gözümə işıq nur gəlir. Təşəkkür edirik. Hər gün nurlu olsun. Həyatınız yaşıl ışıq yansın, xoşbəxt olun. Çox sağ olun, qarşılıqlı İlahə xanım. Bugün kimə salam göndərəcəksiniz, kimi təbrik edəcəksiniz? Mənim öz evlatlarımla sizi izləyirəm, qızım özləmlə, oğlum özcanla izləyirəm. Xahiş edirəm, onlara da bir gözəl
aparıcılarımızdan bir gözəl salam olsun. Aha. Və oğlum Özcanın ayın 29-u 3 gündən sonra doğum günüdür. 6 yaşı tamam olur. Mən onu ürəkdən təbrik edirəm. Atalı, analı böyüsün. Xoşbəxt balalardan olsun. Allah hamının balasını qorusun. Olmayanlara Amin. Da ata, ana olmağı qismət eləsin. Gözəl Raksana xanıma da qismət olsun. Can, çox sağ olun İlahə xanım. Təşəkkür edirəm. Evladı varsa Allah qorusun. Bəli, var. Yoxdursa ona da qismət olsun. Çox sağ olun. Təşəkkür edirəm bu cür gözəl diləkləriniz üçün. Çox sağ olun. Biz də Özləmi və Özcanı buradan salamlayırıq. Özləm, Özcan, necəsiniz? Bax, biz sizi çox sevirik. Eliniz var olsun. Çox Allah sizə razı olsun. Teşekkür ederim. Eserlerden eksik olmayasınız. Ve sizden xahiş edirəm. Hatta yalvarıram ne olar bu verilişi bağlamayın. Can. Boyu devam etsin. Bu verilişe baxa qocalaq. Can. İlahi xanım çok sağ olun fikirleriniz için. Sizin için hansı mahnını səsləndirək? Ve İfa Allah her birimize kömək olsun. Azərbaycan xalqını qorusun. Türk dünyasını qorusun. Uca Allah'ın adına həsr olunan Sami Yusuf'dan Allah mahnısını həsr etmək istəyərdim. Allah her birimizi korusun, Azərbaycanımızı korusun. Amin çok inşallah. Çox sağ olun İlahi Teşekkür Hanım. Teşekkür ederiz zənginizə görə. Her birimizin məncə əzbərdən bildiyi, çox sevdiyimiz Bəli, bir mahnıdır. Bəli, sevdiyimiz mahnıdır. Özellikle cümə gününə də təsadüf elədi. Gözəl bir mahnı səslənir. Allah Allah. Bəli, çox gözəl bir ifa dinlədi Sami Yusufun ifasında və səhv xatırlamıramsa bu mahnının musiqisi Məhməd Bağır Bağırzadənin müəllifi olduğu köhnə bizim retro mahnılarımızdan birinin musiqisindən götürülü. Bəli. Sadəcə ritimlər daha bizə fərqlidir. Bunlar daha ritmik fərqli hind ritimlərinə uyğunlaşdırıblar, amma musiqisi xatırlayıb inşallah məsələ təqdim edərəm. O linki də atarım. Dinləyəndə mən də təəccüblənmişdim. Hə. Yenə də gəldi çıxdı Azərbaycan musiqisini. Əziz tamaşaçılar, amma biz hazırda salamlar şousundayıq. Ekranların ən əyləncəli, pozitiv, rəngarəng şousu salamlar sizin üçün hazırlanıb. Siz burdan öz yaxınlarınızı təbrik eləyə bilərsiniz, salamlar göndərə bilərsiniz, istək musiqilər səsləndirə bilərsiniz və ya viktorinamızda iştirak edib bizdən biletlər, hədiyyələr qazana bilərsiniz. Necə ki, digər günlərimizdə tamaşaçılarımız hədiyyələr qazandı. Dünənki tamaşaçılarımız ümumiyyətlə sualı verən kimi dərhal cavab verdilər, anında cavab verdilər. Bugün də istəyirik ki, tamaşaçılarımız bizdən hədiyyə qazansınlar. Ona görə də 510-84-34 nömrəsinə zəng edin ki, salam göndərəsiniz, təbrik edəsiniz və bizdən hədiyyə qazanasınız. Harada var belə şov? Yox da heç, ancaq Space-dədir. Özümüzü yenə tərifləyirik. Ancaq Space-dədir. Əgər belə deyək də, mesajlarınızı ekranda yayınlamaq istəyirsinizsə, 8559 SMS nömrəsi var. Ora təbriklərinizi, salamlarınızı, mesajlarınızı, nə ürək sözlərinizi varsa yazın, aşağıda yayınlanacaq. Və hal-hazırda zəngimiz var, tamaşaçımız var. Xəttə, alo. Alo. Sabahınız xeyir. Sabahınız xeyir. Necəsiz? Sağ olun, yaxşı olasınız, siz üzrəsiz. Çox sağ olun, yaxşıyıq. Kimdən danışırıq? Əfsanə Gəncədən, Gəncədən zəng eləmişəm, Əfsanə xanımdır. Bəh, Gəncədən Əfsanə xanım, salamlayırıq sizi. Bütün gəncəliləri salamlayırıq, Gəncədən bizə baxan hər kəsə. Qadanızı alın, gəncəlilər. Sağ olun, sizlərə də salam söyləyirlər, gəncəlilər. Bəli, Bakılılar çox gözəl insanlardır. Niyə ki, gəncəlilərin bütün hamısının sizlərə salamları var. Mənim anamın ad günüdür. Bəli, ananızın adı nədir? İlhamə xanımın ad günüdür. İlhamə xanım. Əli yaşı tamam olur. Allah uzun ömür versin. Çox sağ olun. Bu... Bəli. Ananız üçün arzunuz nədir? Bəli, arzularım var ki, yəni nəvə kismət olsun, yəni yaxşı bir yəni kismət İnşallah. Olsun. Həyəcanlıyam, bax, ilk dəfə zəng edirəm deyə həyəcanlıyam. Allah hər Bəli. Zaman onu sizin başınızın üstündən əskik eləməsin. Allah can sağlığı versin ananıza. Amin. Hansı mahnını səsləndirək sizin üçün? Mir Yusifdən az günü mahnısı səsləndirdim, bəli, bu... Yəni, yaxşı, sevə-sevə. Oğlunun adından, oğlu Vagifin adından, həyat yoldaşı İvdacinin adından, yəni, bütün sevənlərin adından yəni, təbrik edirəm anamı. Yəni, yüz yaşasın deyirəm. Amin. Bəli, bəli. Biz də təbriklərinizə qoşuluruq. İlhamə anamızı biz də ürəkdən təbrik edirik. Reklamlardan dərhal sonra sizin istək mahnınız səslənəcək. Reklamlar.
Davam edirik əziz tamaşaçılar, ekranların ən əyləncəli səhər şovu salamlar efirdədir. Fariz İlyas və Raksana İmirin təqdimatında siz də bizə zəng eləyib, qoşulub yaxınlarınızın, dostlarınızın, qohumlarınızın xoş günlərini, ad günlərini, toy günlərini təbrik eləyə bilərsiniz, onlara salamlar göndərə bilərsiniz. Üstək musiqilər istəyə bilərsiniz, bizdən sizin üçün səsləndirə bilərik. Və bayaq elə reklamdan öncə İlhamə xanım üçün bir istək mahnı var idi. Mir Yusifdən hal-hazırda hazırdı mahnımız. Gəlin, dinləyək. Bəli, əziz tamaşaçılarımız, bayaq elə bürclər haqqında danışdıq. Öz bürclərimiz qaldı yarımçıq, çünki yarıya qədər təqdim etdiyik sizə bürcləri Mir Xalidin təqdimatında. İndi isə davamı gələcək bürclərin, elə bizim öz bürcümüz də oradadır. Oğlaq bürclərinə görək nə vəd edir bürclər? İzləyək. Tərəzi bürcü, siz əkizlər bürcülə gözəl sevgi dünyanız ola bilər. Əgər iki nigahdan bərabər olsunuz, çox xoşbəxt ola bilərsiniz. Talihinizdə üç övlad ola bilər. Sadəcə qara rəngi çox önəm verim. Hər iki bürcə qara və göy rənglər düşərlidir. Yaxşı olar ki, iyul ayından sonra addım atın. İyul ayından sonra atacağınız addımlar sizə uğur gətirəcək. Pozitiv olun, negatif fikirlərdən hər ikiniz uzaq olun, hər ikiniz qısqanc olmağınıza baxmayaraq unutmayın. Sevdiyiniz insanlar həqiqətən siz sevir. Ürəyinizdə olan xırda şübhələr sizi yora bilər, amma siz yorulmaqdan qorxmursunuz. Ümid edirəm ki, yaxın bir zamanda gözəl şansınız olacaq. Hər iki bürc şanslı bürcdür. Sadəcə hər ikiniz axşama doğru bəzən əsəbləşirsiniz, qəmgin olursunuz. Qəmgin və əsəbi olmayın. Ömür çox qısadır. Bacardığınız qədər bu fani dünyadan zövq alın. Kitab oxuyun, mütləq musiqi dinləyin. Bax, bunlar hər ikinizin ruhunuzun qidasıdır. Əqrəb bürcü, balıqlardan yaxşı dost ola bilirsiniz. Əqrəb bürcünün özünə məxsus öz xəyal dünyası var. Eləcə də balıqlar bürcü tez əsəbləşib, tez sakitləşirsiniz. Amma hər ikinin sevgi dünyasına addım atsanız peşman olmayacaqsınız. Sadəcə 35 yaşından sonra hər ikiniz bir-birinizə uyğun gələ bilərsiniz. Çalışın hər ikiniz gün ərzində gözəl musiqi dinləyin. Yaxşı olar ki, dağları ziyarətə gedin. Dağları gəzmək, təbiətdən zövq almaz, hər ikinizə çox uğurludur. Sadəcə çatışmayan cəhətiniz tələsməkdir. Biraz kiməsə kömək edəndən sonra əsəb keçirdirsiniz. Çalışın haqqınızı itirən insanlardan küsməyə dəyməz. Ona görə ki, sizi sevənlər çoxdur. Ən əsası odur ki, Ulu Tanrı hər birinizə yar olsun. Ox atan bürcü, yeni sözü ata-ata gəzirsiniz. Amma şir bürcünün yaxşı dostluğunu tutur. Hər ikiniz əsəbisiz. Əsəbi olmağınıza baxmayan sadiqsiz. Çalışdığınız qədər işlərinizdə tələsməyin. Tələsən təndirə düşər. Son vaxtlar yeni kariyera qurmuşsunuz. Hər ikinizin bu kariyerası çox uğurlu olacaq. Yaxşı olar ki, sevgi amilliyinizi bir yerə qoyasınız. Öz dünyanızı heç kəsə deməyəsiniz. Hər iki bürç bir-birinə uyğun və xoşbəxtlik simvoludur. Sizə düşərli gün həftənin 4-cü günüdür. Oğlaq bürcü, artıq yorğunsuz. Oğlaq və dolçan, hər ikinizdə yorğunluq var. Ona görə ki, çox çalışırsınız. Gün ərzində çox özünüzü yormayın. Yaxşı olar ki, biraz istirahətə önəm verəsiniz. Maddi durumunuz çox yaxşıdır. Mütləq simic olmayın, özünüz üçün pul xərcləyin, qiymə alın, gəzintilər edin. Axı, bu dünya heç kəsə qavası dünya deyil. Sizin üçün düşərli gün həftənin ikinci günüdür. Hər ikiniz mütləq ağ və qırmızı rənglərdən istifadə etsəz, çox uğur qazana bilərsiniz. Yaqutlar hər ikinizə uyğundur. Siz Yupiter planeti ətrafında gəzirsiniz. Yupiter hər zaman sizə enerji mənbəyi kimi kömək edir.
Dolça bürcüm, oğlaq bürcü ilə tamamilə uyğun gəlirsiniz. Hər ikiniz çox zəhmətkeş və düz insanlarsınız. Bacardığınız qədər quracağınız karyeradan heç kəsin xəbəri olmasın. Əgər ikiniz bir yerdə iş qursaz, uğur qazana bilərsiniz. Yaxşı olar ki, işlərinizdə heç biriniz tələsməyin. Hər ikinizdə olan güc enerjisi sizi xoşbəxt edə bilər. Hər ikiniz sevgi baxımından uduzmayacaqsınız. Amma ətrafınıza yeni dostlar, tanışlar yaxın bıraxsanız, çox peşman ola bilərsiniz, çoxlu düşmanlarınız ola bilər. Çalışın bu düşmanlardan uzaq durmaq üçün mütləq qapalı addım atın. Sizin üçün avqust ayı çox uğurlu aydır. Bu ay mütləq səfərə gedin. Səfərdə yeni şanslar, yeni dostlar gözlənilir. Ona görə bacarın ki, öncədən heç kəsin yanında heç nə danışmayasınız. Ən uğurlu günlərinizi də sizə söylədim və əsas odur ki, Tanrı sizə yar olsun. Balıqlar, mehriban və duyğusal, əqrəb bürcüm, tələskən və əsəbim. Bəzən heç nədən çox qısqancı olursunuz. Ürəyinizdə gələn şübhələr sizi təklik aparır. Bacardığınız qədər təklikdən uzaq durun. Balıqlarla əqrəblər gözəl dost ola bilər. Yaxşı yoldaş ola bilərsiniz. Bir yerdə biznes işinə addım atsanız uğur qazanarsınız. Ona görə çalışdığınız qədər səbir edin. Öncədən tələsməyin. Müəyyən planlarınızı, arzularınızı heç kəsin yanında danışmayın. Elə başa düşməyin ki, sizi hər kəs çox istəyir. Ona görə yaxşı olar ki, darıxdığınız halda bir vərəqə arzularınızı yazıb dəniz atmanız daha məsləhətlidir. Həm psixoloji yorğunluqdan uzaq olacaqsınız, həm də arzularınız sil olaraq və sonda çin olacaq. Ən əsası odur ki, Ulu Tanrı hər birinizin yolun açıq aydın etsin. Mən Mirxayət bürcülər haqqında sizə bildiklərimi və gördüklərimi söylədim. Qismət olar, sabah görüşərik. Özünüzə yaxşı baxın. Bəli, əziz tamaşaçılarımız, Mirxalidin təqdimi altında bürclər rubrikasını izlədik. Biz oğlaqlar üçün dedilər ki, biz dolçalarla yaxşı yola gedirik. O elədir ki, var, doğrudan da biz dolçalarla, mən məsəl üçün çox yaxşı yola gedə bilmirəm. Sən necə? Mən heç yola getmirəm dolçalarla. Doğrudan? Hə, hansı bürclə yola gedirsən? Buğalarla, şirlərlə, belə. Doğrudan? Amma mən o xatanlarla yola gedirəm. Amma oğlanlarla qızların da bürcləri var. Qızlarla çox yaxşı yola gedirəm, qız bürcləri də yəni. Ay, nə gözəl və salamlayırıq, tamaşaçımız xəttədir. Alo. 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 Səlam. Salam, sabahınız xeyir. Sabahınız xeyir. Necəsiz, kiminlə danışırıq? Aytaç xanımdan. Aytaç xanım, nə bürcüsüz Aytaç xanım? Əqrəb. Nə dedilər sizə bugün? Əqrəb bürcü. Mirxalid nə dedi? Qulaq asa bildiniz? Xeyr, xəttə qoşulurdum. Hələ indi onlar qulaq asırlar da. İndi onlar qulaq asırlar, bəli. Aytaç xanım, haradan sən gəliyirsiniz? Mən sizi Göranboydan. Göranboya buradan salamlar. Kimlərlə izləyirsiniz bizi, Aytaç xanım? Necə? Kimlərlə izləyirsiniz bizi? Bir qızımdır, bir özməm, yoldaşım da hərbidədir. Ay, nə gözəl. Qızınızın adı nədir? Zeynəbdir. Efirə qoşula bilmədim, bax, efirdəşim. Narahat olmayın, 3 dəqiqə gecikmə var. Siz bizi telefonu belə söndürəndən sonra görəcəksiniz. Bir azdan baxın, dinləyin rahat rahat, narahat olmayın. Zeynəb balamızı salamlayırıq buradan. Zeynəb, çox sağlam, o da sizi salamlayır. Neçə yaş var Zeynəbin? 6. Ay, canım Zeynəb, salamlayırıq sən birdən. Öpürük. Təbrikiniz var buradan, yoxsa salamlarınız var? Bəli, bəli, var. Yoldaşımın düğün 29 yaş tamam olur. Özü bizə bulmasa, onu təbrik edirəm. Aha, adı nədir yoldaşınızın? İsa. İsa. Bəli, bəli, hər bir hissədədir. İsa bəyi biz də təbrik edirik 29 yaşı münasibəti ilə. Siz bir həyat yoldaşı olaraq öz həyat yoldaşınıza nə arz edirsiniz? Öz həyat yoldaşımı Allah heç vaxt onu mənim üstümdən, nə balamın, nə əsi eləməsin. Amin. Amin. Daim Rəbbim onu qorusun. Amin, inşallah. Sizin üçün hansı mahnını səsləndirək? Mən bir dənə hərbi mahnısı istəyərdim. Aha, sevə-sevə səsləndirəcəyik. Təşəkkür edirik və biz də İsa bəyi ürəkdən təbrik edirik. Hər zaman canı sağlam olsun, belə qəlbi şad olsun, həmişə başınızın üstündə olsun, xoşbəxt, firavan illər yaşayasınız bərabər şəkildə. Və sizin üçün elə hərbi vətənpərvər ruhda gözəl bir mahnı səslənir. Bəli, əziz tamaşaçılarımız, sənətçilərimizin birgə ərsəyə gətirdikləri çox gözəl Millətəm mahnısını dinlədiniz və izlədiniz. Bizim verilişimiz isə davam edir.
deyir. Bugün ulduz qonaqlarımız RS qardaşları olacaq. Əziz tamaşaçılarımız, birazdan ekranlara lap da yaxın əyləşin, çünki bura çox maraqlı olacaq. Bəli, siz də zəng eləyib efirimiz vasitəsilə öz yaxınlarınızın, sevdiklərinizin xoş günlərini təbrik eləyə bilərsiniz, onlara salamlar göndərə bilərsiniz, istək musiqilər istəyə bilərsiniz və yaxud da viktorinamıza iştirak eləyə bilərsiniz. Viktorinamıza iştirak eləyərkən çox sadə bir suala cavab verib siz Park Sinemalar şəbəkəsində 2 nəfərlik film üçün bilet qazana bilərsiniz və yaxud da Dinner restoranına lunch qazana bilərsiniz. Yenə də 2 nəfərlikdir. Odur ki, zəng eləyin, qoşulun, aktiv olun, heç narahat olmayın, düşə bilmərik deyə. Düşə bilməsiniz, yenə zəng eləyin, yenə zəng eləyin, düşəcəksiniz. Odur ki, telefonumuz açıqdır, sizin zənglərinizi gözləyir, dayanmadan zənglər var, qeydiyyata alırıq və 6 gün efirdəyik. Bugün düşə bilməsiniz, sabah yenidən cəhd eləyin. Odur ki, hər gündə bu viktorina davam edəcək. Bizim Instagram və TikTok hesabımız var, oradan da bizi izləyə bilərsiniz. Salamlar altdan xətt Space. Hər gün oraya yeni postlar əlavə edirik, yeni videolar. Orada rəy yazın, takip atın, bizi izləyin. Hə. Bax belə, salamlar şovu davam edir. Az sonra bizim ifaçı dostlarımız studiyamızda olacaqlar öz sevilən mahnıları ilə. Biz onların mahnılarını tez-tez səsləndiririk. Bəli, ən çox da ad günü mahnıları bizdən çox istənilir. Mən düşünürəm ki, bugün elə canlı-canlı, yəni burada onlar iştirak edə-edə həmin o mahnını biz onlardan dinləyəcəyik. Bəli, bugün ad gününü qeyd edən bütün tamaşaçılarımızı bir daha təbrik edirik. Az sonra da dediyin kimi o güzəl mahnını da eşidərik və daha bir telefon bağlantısı. Da tamaşaçımız var. Alo. Bəli. Salam, sabahınız xeyir. Sabahınız xeyir olsun, gözəl qızım, Rəfsanə xanım. Can, necəsiz? Fəriz bəy, çox sağ olun, yaxşıyam qızım. Necə qəşən, şirin səsiniz var, adınızı öyrənə bilərik? Bəli, bəli, adım Bəsirə müəllimədir, Bəsirə müəllimə. Bəsirə müəllimə. 85 yaşında nənəyəm, nənəyəm. Ay, maşallah, Allah sizə uzun uzun ömür versin sizə. Çox sağ olun, Fariz bəy, mən sizi hələ o milli səs yarışmasından tanıyıram. Sizi bütün Azərbaycan xalqı sevir, hamımız sevirik. Çox sağ olun. Sizə mən qurban olum, nə gözəl bu verilişi gördüm, sevindim. Sizin rəhbərliyinizə də mən təşəkkür edirəm, o biri-birindən gözəl, gözəl layihələr verdiyi üçün. Təşəkkür edirik. Həmişə bol bol, xeyirli, bol bol uğurlu və uzun ömürlü olun. Can, amin. Nə gözəl. Biz sizə təşəkkür edirik ki, vaxt ayırırsınız. Hər gün bizi izləyirsiniz. Allah sizə can sağlığı versin. Mən hər səhər sizə baxıram. Nə xoş bizə, nə xoş bizə. Ki sizin kimi gözəl tamaşaçımız var. Kimisə təbrik etməyə və ya salam göndərmək istəyirsiniz? Nəvəmin, bugün 19 yaşı olur. Sizə qurban olum. Adı nədir? Nəvəm Xədicənin bugün 19 yaşı olur. Özü də İqtisad Universitetinin Yeyinti Sənaye Fakültəsinin ikinci kursunda sabah qrupunda əlaçıdır. Sabah Ay, maşallah. Xədicə xanımı biz də təbrik edirik. Bəli, ürəkdən təbrik edirik Xədicəni və ona bol-bol uğurlar, sevgi və sevinç dolu həyat arzu edirik. Əziz bizim tamaşaçımız, biz qısa reklam fasiləsinə ayrılırıq. Reklamlardan dərhal sonra buradayıq, zəng eləməyə davam edirik. Çox maraqlı olacaq. Salamlar, yenicə bizə qoşulan tamaşaçılarımızı ürəkdən salamlayırıq. Sabahınız xeyirli, uğurlu, gözəl, bərəkətli olsun inşallah. Siz salamlar verilişinə baxırsınız. Mən Raksana və Farizin təqdimatında. Bəli, növbə gəlib çatdı bizim musiqili qonaqlarımızın təqdimatına. Onların mahnılarını hər birimiz çox sevirik. İfalar həqiqətən də çox gözəldir və istəyərdik ki, vaxt itirmədən elə onları ilk musiqiləri ilə qarşılayaq. Beləliklə, bugünün qonaqları RS qardaşları alqışlarla onları studiyamıza dəvət edirik. RS qardaşları studiyamızın qonağıdır və həqiqətən də çox özünə məxsus yeriniz var. Azərbaycan musiqisində rock tərzini sevdirmək və bu istiqamətdə davam eləmək həqiqətən çox çətin və məsuliyyətlidir və bu məsuliyyəti öz üzərinizə götürmüşsünüz. Mən sizi təbrik edirəm. Çox sağ olun. Və mən sizi necə kəşf elədim? Aygün xanımın qoyuşuğu söndürüm ifası var idi. Onu
həqiqətən də yeni nəfəs verdiniz, rock tərzində ifa elədiniz. O qədər mən o mahnını sevdim ki sizin ifanızla. Hər yerdə oxuyurdum, paylaşırdım sizin ifanızı. Mən dostlarım da kəşf eləmiş oldu bu sayədə. Necə oldu ki, həmin mahnıya müraciət elədiniz? Əslində, mahnı özü kifayət qədər populyar mahnı idi və demək olar ki, həm gündəmdə olduğu dövrü zəbt eləmişdi, həm sonraki dövrlərdə də kifayət qədər dinlənilirdi. Biz fikirləşdik ki, bir addım atmaq üçün müraciət eləsək yaxşı olar. Çox sağ olsun Aygün xanım Kazımova, biz müraciət elədik Aygün xanıma. O dedi, uşaqlar, birinci işləyin, baxın görüm, neynirsiniz? Yəni, biz əslində onu bir eksperimental eləmişdik. Əslində, məsuliyyətli işdir, çünki mahnı çox yaxşı mahnıdır və ikinci dəfə ona nəfəs vermək, ikinci nəfəs vermək. Mahnını işlədik, hazırladıq və göndərdik, Aygün xanım qulaq astı, öz rəylərini bildirdi, filan yerdə dəyişiklik, filan yerdə biraz düzəliş, yəni onların hamısını həyata keçirdik, oxuduq. Dəstək oldu bizə, çox sağ olsun və doğrudan da gözləmədiyimiz anda belə ortaya bir Aygün xanım, bir ulduz ifasının sonrası olaraq biz də o mahnıdan bəhrələndik. Çox gözəlidir, həqiqətən. Tövsiyə edirəm buradan, əgər dinləməmsinizsə, mütləq RS qardaşları qoy ışığı söndürüm, yazın YouTube-da qulaq asın, həqiqətən də inanılmazdır. Sərdar, sən necəsən? Yaxşıyam, şükür Allah, salamat çalışır. Yaxşısan. Mən bilirəm ki, Sərdar həmişə sakit dayanan tərəf olur, danışan tərəf Rəşad olur. Hara qonaq edirsə, fərqi yoxdur. Yəni, hər ənin öz funksiyası var belə. Mən deyanıram, qulaq asıram, Rəşad danışır. Mən həm də radio aparıcısı olduğuna görə ağzımı öyrənib danışıram. Biz danışmağa davam edəcəyik, təbii ki, ifalarımız da olacaq. Hazırda telefon bağlantısında bir tamaşaçımız var, salamlayaq. Alo, sabahınız xeyir olsun. Sabahınız xeyir, müəllim. Necəsiniz? Öpürəm sizi, Allah Günel Qubadiyyə də təşəkkür edəm, efirə qoşdu məni. Çox sağ olun. Çox sağ olsun. Günel bizim prodüserimizdir. Sizə bir şad xəbər verim. Deməli, mənim sinif yoldaşımın qızı Nailənin 23 yaşı tamam oldu, həm də nişanlandı. Ben istərdim ki, onun sinif yoldaşları adından Səbinə, Nailə və Çimnaz, Narıncil, Elnara, bunların adından istəyir ki, Nailə xanımı təbrik edirəm. Allah onu xoşbaxt eləsin. Gözəl ailə sahib olsun. Amin. Allah sizi qorusun. Çox sağ olun. Çox sağ olun. Gözəl qonaqlarınızı da salamlayıram. Çox sağ olun. Çox sağ olun. Bir şey, özünüzə layiq gözəl qonaqlarınız var. Çox sağ olun. Allah sizin mərdim Azərdən qorusun. Amin. Sizlə bahəm. Təşəkkür edirik. Sabahınız bir daha xeyir olsun. Biz də bu təbriklərə qoşuluruq əlbəttə və istəyərdik ki, vaxt itirmədən RS qardaşların ifasında növbəti bir ifanı dinləyək. Sonra söhbətə davam edək. Ad gününü dinləyək. Çünki eyni vaxtda da təbrik etmiş olarıq. Ay, nə gözəl. Daha sonra da mənim təbrikim olacaq. İstəyirəm. Onda öncə təbriki edim, sonra mahnıya keçir. Çünki mən də çox istəyirdim bu mahnı səslənsin. Bugün mənə çox dəyərli bir xanımın doğum günüdür. Ülkər xanımın doğum günüdür. Gözəl xanım, qayğıkeş ana, işinin peşəkarı bir xanımdır. Ülkərim, səni çox istəyirəm. Səni doğum günü münasibətində təbrik edirəm. Və bu mahnı istəyirəm həm də Ülkər üçün gəlsin. Ad günün mübarək Ülkər. Salam edirik əziz tamaşaçılar, salamlar F1-dədir və qonaqlarımız RS qardaşlardır. Siz də bizə zəng eləyib, qoşulub viktorinamızda iştirak eləyib. Rəşad Zuzu ilə tanış olur. Hədiyə qazana bilərsiniz. Rəşad bayaqda bizim studiyamızı kəşf eləyir, oralara gedirik, işıqlara baxır. Bəli, çox maraqlı. Düz gəzir, qəşən gözü üçün. Bəli. Aha, bəli. Bizə özəl hədiyədir o. Zuzu. Təşəkkür edirik hədiyə üçün. Bizi özəl edirlər. Bizə özəl hədiyə. Mən bilirəm ki, radioda da işləyirsiniz, çalışırsınız aparıcı kimi. Bunu nə vaxt televiziyada biz sizi görəcəyik? Çünki mən bilirəm ki, yəni lap əvvəllər, hələ biz balacaydıq, siz onda ən məşhur DJ-lərdən idiniz, elə indi də. Nə vaxt sizi televiziyada görəcəyik bir aparıcı kimi? İndi məşhur DJ-lərdən deyiləm. Niyə ki, vaxtının, zamanının yadda qalanı siz? Bəli, vaxtında olmuşam. Yaxşı layihələrim olub. İndi adlarını çəkmirəm bəzi radiolarda. Eyni vaxtda da Space Radio-da köhnə rəhbərliklərin dövründə olub verilişlərim. Amma televiziya haqqında, bilirsiniz, radio aparıcısı biraz fərqli düşüncəyə malik olur. Yəni, onlar televiziyada... Biraz televiziyanı
daha bilmirəm. Üstdən aşağı baxırlar. Amma əslində hər zaman gəldin nə dedin? Gəldin nə dedin? Üstdən aşağı baxırlar. Deməli radiodakılar bizə üstdən aşağı baxırlar. Yaxşı, bundan sonra siz görərsiniz. Amma doğrudan da layihələrim olub, bir iki dənə yeni yazmış layihələrim də var. Mən eyni vaxtda layihəni də yaza bilirəm. Və əslində heç indiyə kimi demək olar ki, telemekanda icra olunmayan bir istiqamətdə bir layihəm var. Aha. İndi hələlik layihəni tamamlamışam, amma o layihə üzərində indi fikirləşirəm. Mütləq şəkildə onu təsdiqləyin, yoxsa adını dəyişib başqa aparıcıya verirlər. Onun canlı şahidi olmuşam. Bəli. Yox, əgər onu eləyən olacaqsa və mən eləyə bilmədiklərimi eləyəcəklərsə, nə xoşbəxtlik qoy eləsinlər. Yox, mən bilirəm ki, siz daha yaxşısını eləyəcəksiniz. Təbii ki, əgər o belə deyəndə, müəllif çünki burdadır, o burdan gəlir, yazılır, çıxır. Onda kopyalayacaqlar bir müddətə qədər, sonrası gəlib. Artıq zaten copyright elədim mən onu. Ya burada dedim. Aha. Artıq müəllif var, YouTube-da yerləşdiriləcək. Sərdar, sizlə də bir qədər söhbət eləyək. Bax, həqiqətən də istər cover ifalarınız olsun, istər bax bu cür orijinal öz müəllifi olduğunuz mahnılar olsun. Bax, bu mahnılar haqqında istərdik danışaq. Bu mahnılar kimdir? Siz mi yenə də yazırsınız? Yoxsa sizin də orada əməyiniz var? Yoxsa siz ancaq ifa edirsiniz? Yox, kimiz yox. Əmək, düzün deyim, daha çoxunu Rəşad edir. Aha. Yəni, boynumu alım. Bir balaca qardaş kimi. Balaca qardaş kimi. Aranjman dövründə, məsələn, biz ikimiz də gitar ifaçısıyıq. Həm Sərdar, həm mən. Həm mən aranjmançıyam, məsələn, eyni vaxtda da. Aranjman dövründə, məsələn, müəyyən solo hissələri yazanda bir yerdə məsləhətləşirik, yazırıq. Vokal düzümündə. Ən rahat qismidir məncə, ən rahat. Məsələn, burası yaxşı deyil, bunu dəyişin. Gənc nəsildir. Amma mən doğrudan da canlı şahidi olmuşam ki. Məsələn, sözləri də siz özünüz yazırsınız, Rəşad. Öz mahnılarımızın sözlərini. Ad günündə çox qəşəng sözlər var idi orada. Bəli, onun sözləri mənim. Səmimi, yəni o ad gününə uyğun, yəni sən çox axıcı dillə ifadə eləmişsiniz, ona görə də mən düşünürəm. Əslində, musiqisi o qədər də belə fanfarlı musiqi deyil. Aha, bəsit, sadə, daha bəsit, 3-4 akor üzərində qurulmuş musiqidir. Amma illərdir ki, aktualdır. Hər kəsin ad günündə mütləq şəkildə bu mahnı olmalıdır. O, əslində, sübut eləyir ki, mahnını bir neçə akor üzərində qurmaq daha məsləhətdir. Nəinki, daha qəliz. Məsələn, rock ifalarda deyək ki, klasik rock daha adi formadadırsa, progresiv rock daha fantaziyalara qaçır, daha ağırlıqlar, daha çətinliklər eləyir. Bu da çox vaxtı görürsən ki, dinləyici tərəfindən həzm oluna bilmir. Aha, dinləyici, çətindir. Çünki onu anlamaq üçün mütləq ki, biraz musiqiyə yaxın olmalısan, bəli, biraz musiqini anlamalısan. Həmin tərzin bağımlısı olmalısan ki, onu sevə-sevə dinləyəsən. Bizim həm də rock özü də bilirsiniz necə bir janrdır. Rock artıq bütün musiqilərin sevilməsindən sonraki janrdır. Yəni. Sən bütün o qədər meloman olmalısan ki, axırda roku sevəsən. Mən ama hələ də sevə bilməmişəm onu. Və tamaşaçımız var xəttdə. Niyə qoy işığı söndürmə qulağa, sevəcəksən. Onu mən canlı şahidi olmuşam, mənim yanımda yazılıb o mahnı. Onu mən sevmişəm. Yəni ki, mən o hard roku, yəni o roku tam yaxşı dinləyə bilmirəm. Yox, hard heç. O hələ doğrudan qəlizdir, onu hər adam belə qulağa asa bilmir. Alo, sabahınız xeyir olsun. Alo, sabahınız xeyir. Necəsiz? Sağ olun, yaxşıyam. Hər birinizi salamlayıram. Təşəkkür edirəm. Çox sağ olun. Qonaqlarınıza da uğurlar arzulayıram. Çox sağ olun. Kimdən danışırıq? Səidə ilə danışırsınız. Səidə xanım, hardan sən gəlirsiniz? Bülbülədən. Bülbülə qəsəbəsinə salamlar. Bakının 32 kəndinə salam göndəririk. Kimlərlə baxırsınız hazırda bizə? Kimlərlə baxırıq? Aha. Gəlinim, oğlum. Həyat yoldaşım da yəqin həyətdədir. Aha, salamlayırıq onlarda, bütün ailə üzvlərinizi. Çox sağ olun. Təbrik səsləndirmək istəyirsiniz, yoxsa viktorinamızda iştirak eləmək istəyirsiniz? Viktorinada iştirak eləmək istəyərdim. Ay, nə gözəl. O zaman sizin üçün Fariz sizə çox asan bir sual səsləndirəcək. RS qardaşları da kömək eləyəcək sizə ki, siz bizdən hədiyə qazana bilərsiniz. İnşallah. İnşallah. Sual səslənir. Sualımız gəlir. Deməli, kağız pullar. Pulla aranız necədir? Kimin pulla arası pis? Kağız pullar ilk dəfə hansı ölkədə meydana gəlib? Kağız pullar ilk dəfə hansı ölkədə meydana gəlib? Bəli. Şərq ölkəsidir. Çox şərq ölkəsidir. Bəli. Elə deyə bilərəm, biraz kömək eləyə bilərəm xanımla, biraz. Bəli, bəli, kömək eləyə bilərsiniz. O biraz nə qədər olacaq gözü? Azacı. Belə bir gözləri qıyıq olur. Bir gözləri qıyıq olur. Şərqdə də bütün ölkələrin... Yaponiya.
Ya Çin, ikisindən biri olacaq. Aha, indi ikisindən hansı dəqiqdir? Daha hansıdır görəsən? Çində məncə. Son qərarınızı milyonçu şansına döndərəcəyik. Butonu basırsınız. Aha. Son qərarınız hansıdır? Yaponiyada yoxsa Çin qaldı belə. Baxın. Danışırlar. Çindir məncə. Çin cavabı doğrudur, bəli. Bravo. Doğru qəbul edirik biz. Bəli, təşəkkür edirik. Nəhayət ki, tapdım. Mən istəyərdim kinoya bilet əgər mümkünsə. Sevə-sevə. Sizdən əlaqə saxlayacağıq və biletləri təqdim eləyəcəyik. Çox sağ olun zənginizə görə. Təşəkkür edirik zənginizə görə. İstədiyiniz filmə baxarsınız. Çox sağ olun. Bəli, bax, bizim görürsünüz də film. Kömək elədik. Zənglər, köməklər. Harada var belə qonaq? Viktorinalar. Biletlər, hədiyyə. Aha. Yeniliklərdən gəlin danışaq bir qədər də. Yeniliklər, i̇ndi hansı mahnıları gözləyirik? İndi 2015-ci ildən bu yana hansı ki biz fəaliyyət göstərirdik. Biz daha çox pop rock, jazz rock bu istiqamətdə çalışırdıq, musiqilər təqdim eləyək. İndi artıq tam başlanğıcda olduğu fikrimizi icra eləməyə başlamışıq. Həm progressive rock təqdim eləmək üçün çalışırıq, həm nu metal təqdim eləmək. Yəni, qısacası metal rock. Sırf, yəni rock sevərlər üçün. Bəli, metal rock. Mənim amma ən çox sevdiyim mahnılarından biri də Sərçə mahnısıdır. O klipdə də mən yer almışam Sərdarla birlikdə. Yəni, doğrudan da RS qardaşlarının bu bütün fəaliyyətində, yəni mən canlı şahidi olmuşam bəzi vaxta qədər. Doğrudan da əməkləri çox böyükdür. Hər bir, belə deyim, notun üzərində Rəşad, Sərdar, o qədər belə əziyyətlə çalışırlar ki, o mükəmməl alınsın. Çox böyük büdcəyə malik olur bizim işlərimiz. Aha. Məsələn, ad günündə biz nə qədər 4 manat 50 qəpik pul xərcləmişdik. Doğrudan. Bəli, ad günündə çox 4 manat 50 qəpik. Bəli, xərcə düşdü. Onda da deməli, çəkiliş vaxtı softumuzun işığı yandı. 2 manat 50 qəpik lampa aldı, vura bağladıq. Bir də nə qədərsə, bir də xeyli xərcimiz olmuşdur. Amma bir manatda nəyəsə xərcləmişdir. Biz var idi, 4K ilə çəkilmişdi yadımdadır. O vaxt hələ təzə-təzə nağıl mahnısı. Bu necə bacarırsınız ki, 4 manata qılıb, mən başa düşməliyim. Bəs mənə onda atış gəlir ona cavab. Deməli, əgər rejissor özün, operator özün, avadanlıq özün. Həm bizim dostlarımız üçün. Sizin kimi, Roxy kimi, bizim dostlarımız üçün. Onda belə başa gəlir. Biz ancaq bəyək Roxy olan kimi. Valla, mənim dostlarım da mənə görəndə ancaq pul yadlarına düşür. Mən RS qardaşlarını gördüm, qabağımda görəyən adama. Sizin daha bir ifanızı dinləyək, buyurun. Görək nə məsləhət görəcəklər bizim üçün. Gözəl, təşəkkür edirik. Bu mahnının ilk sözlərindən etibarən hər kəs belə oradan qapını açdı ki, görürsən, bu mahnını bu cür ifa eləmişsiniz. Yəni, doğrudan da çox mükəmməldir. Tacir Şahmalıoğlunun ifasında bunu hər kəs bilirdi. Amma siz bu mahnıya belə başqa bir hava yaratmışsınız. Tamam, fərqli bir hava qatırlar mahnıya həqiqətən də. Ona görə də çox maraqlı səslənir bu ifa. Biz əslində coverları edərək bizim ifaçılardan da xaiş edirik. Biz kimisə coverını eləyiriksə, kimisə mahnısını götürüb o mahnını yeni versiyada təqdim eləyiriksə, yəni burada amacımız o mahnıdan pul qazanmaq deyil. Yəni biz zatən bu mahnılardan toylara gedmirik və pul qazanmırıq. Yəni bizim bu mahnıları götürüb yenidən aranjman eləyib təqdim etməyimiz eyni vaxtda həmən ki ifaçını yenidən xatırladırıq biz. Onun ifası zatən sevilmişdi ki, biz o mahnısını cover eləyirik. Və biz o mahnını yenidən yaşatmaq üçün bunu eləyirik. Və biz çox istəyirik. Hamı da bilir ki, bu bizim mahnımız deyil. Test verişlərdə, səhnələrdə görə, yəni bu cür mahnılar, bu cür coverları test səsləndirin. Çox əla alınır. Çox sağ olun. Əsl mənasında elə mahnılar var ki, Instagramda, sosial şəbəkələrdə tez partlayır. Mən istəyirəm ki, bu mahnılar da həmin mahnılardan biri olsun. Tez partlayan mahnılar tez yanır. Partiyası mahnıdır da, yəni hər ikisi də bu. Bu yavaş-yavaş yansın. Bəli, bax, bir çox mahnılarınız var ki, dillər əzbərdə həqiqətən də hitdi. Tamaşaçılar da sevə-sevə dinləyirlər həmin mahnıları, eşidirlər radiodan, oradan burada. Amma simanızı o qədər də tanımırdılar. Amma bax, bu cür efirlərə çıxdıqca, mən düşünürəm ki, artıq simaca da siz artıq tanınacaqsınız. Və düşünürəm ki, nəinki, niyə deyirsiniz ki, tədbirlərdə ifa edir? Sevən insan çağıracaq, əslində bizim mahnılara şərhlər, daha çox müraciətlər xaricdə yaşayan Azərbaycanlılar tərəfindən olur. Yəni, onlar daha çox bizə yazırlar. Siz də buradan xaricə gedin, oxuyun. Bəli.
Va konsert sözü geldi dilime. Ne vaxt konsert verəcəksiniz? Ne vaxt demədim, soruşmayacaqdım. Yəni bu hitləri yığdıqca inşallah vaxtı gəlib çatacaq. Öz artıq konsertlərinizi verəcəksiniz və tamaşaçılar gələcək sizi dinləməyə. İnşallah. Getməyəcəksiniz artıq onların tədbirlərinə. Ona görə sizə bol şans diləyirik. Təşəkkür edirik. Belə xətinizdə gözəl mahnılar səsləndirməyə, bəstələməyə, aranjman eləməyə və tamaşaçılar təqdim eləməyə davam edəcək. Hər tərəfli istedadlıdırlar, çəkirlər, yazırlar, oxuyurlar, hamısını operator rejissor, hamısını özünüz eləyirsiniz. Sizə təşəkkür edirik bugün gəldiyinizə görə. Çox sevindirdiniz. Mənə doğrudan da belə xoşbəxtlik gəldi ki, bugün doğma insanları gördüm. Yəni doğrudan sözün əsl mənasında ilk televiziyaya addım atdığım gündən siz yanımda olmuşsunuz, dəstək olmuşsunuz, öyrətmişsiniz məni. Və bugün nə xoş mənim halıma ki, aparıcı olduğum verilişə sizi qonaq çağıra bilmişəm. Bizim üçün ən hündürdə baş tacı kimisiniz siz. Və sizi burada görmək, sizin simanızda aparılan verilişdə iştirak etmək bizim üçün çox xoşdur. Təşəkkür edirəm. Və sizə, simanızda bütün kollektivinizə, hamıya təşəkkür edirəm. Çox sağ olun. Təşəkkür edirik. Sizi gözləyəcəyik verilişimizdə. Bəli, yeniliklərinizi gözləyirik. Biz isə əziz tamaşaçılarımız ənnəyə sadiq qalaraq ekranların ən ləziz, dadlı, duzlu, şirin, şəkər verilişi olan Nuşicana hazırda bağlanırıq. Amma indi bir balaca fərqlilik var. Alo. Görürəm. Alo. Alo nədir? O qədər öyrətmiş ki, alo. Sabahınız xeyir olsun, Azər bəy. Salam əleyküm. Necəsiz? Alo. Alo. Alo, biz sizi eşidirik. Salam, xoş gördük. Bəs Aygün xanım hardadır? Aygün xanım arxayın olub ki, mən buradayam. Ona görə də rahat şəkildə bugün gəlməyi düşünüb. Mən də anlayıram. Sizin hər ikinizi salamlayıram. Roxana və Fariz qardaşım, hər birinizə salam deyirəm. Hər vaxtınız xeyir olsun. Və bugün burada deyəsən mən tək olacam. Bəli, əslində çox maraqlı bir məqamdır ki, bilirəm tək olacam, amma nə bişirəcəyimi bilmirəm. Çünki Aygün mənə demişdi ki, mən sənə deyəcəm nə bişirmək lazımdır. Amma nədənsə bugün Aygün gəlmir və mən deyəsən burada nəsə yazdım. Baxın, görün burada bişiriləcək nə var. Boşa salam. Görün. Bir dəqiqə, yəqin burada yeməyi hazırlamağın resepti yazılıb. Deməli, resept belədir, salamlaşma. Salamlaşma bunlardan hansıdır? Bunlardan hansı salamlaşmadır? Ay, Aygün. Aha. Bəli. Yəcəyi, bəs bu verilişin dadı, qızı Aygün xanımdadır. Yox, mənə deyib sən yemək hazırla, mən kərə yağı alıb gəlirəm mağazada. İndi onu gözləyir, harada olsa gələr, 1-2-3 dəqiqə. Sadəcə çox maraqlı bir yemək reçəbi qoyub burada. Belə mən yemək görməmişəm, qonağın təqdimatı yeməyi. Bu qonağın təqdimatı yeməyi necə olur, mən başım çıxıb, bu qonaq təqdim. Bəlkə bu bizdə ki, ağızda yazılıb. Biz deyil, əziz tamaşaçılarımız, bugünlük sağollaşırıq. Sabah yenidən saat 9:00-da sizin qarşınızda olub sizə salamlar deyəcəyik. İndi isə Nuşicana baxın, görün orada nə baş verir. Mətbəxi Azər axşama buraxırıq, görək nə baş verəcək orada. Çox sağ olun. Görüşərik.